Heydər Əliyev ili ilə əlaqədar olaraq Sumqayıtda ağac əkmə aksiyaları davam etdirilir və bu proses şəhərin bütün ərazilərini əhatə edir. Ötən həftə Sumqayıt bulvarında və Sülh prospektində şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcovun da iştirakı ilə 2000 ədəd zeytun ağacı əkilib. Aksiyanın davamı olaraq Sumqayıt şəhər icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatının birgə dəstəyi ilə Sülh prospektində daha 300 ədəd ağac əkilib. Aksiyada Azərkimya İstehsalat Birliyinin Azərboru Açıq Səhmdar Cəmiyyətinin nümayəndələri də iştirak ediblər. Bildirək ki, ümummilli lider Heydər Əliyevin ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə ətraf mühitin mühafizəsinə, ekologiyanın qorunmasına, yeni yaşıllıq zolaqlarının və parkların salınmasına xüsusi diqqət yetirilib. Bu sahədə çox mühüm addımlar atılıb. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan ekoloji siyasət Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Ölkəmizdə ətraf mühitin mühafizəsi və ekoloji təhlükəsizliyin təmin edilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Prezident İlham Əliyevin təşəbbüsü ilə 2010-cu ilin ölkəmizdə ekologiya ili elan edilməsi bunun bariz nümunəsidir. Əkilən ağaclara agrotexniki qulluq göstərilib. Diqqətə çatdıraq ki, aksiya bundan sonra da davam etdiriləcək. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.